Salam, sizinlə bugün Vüsalə Muradxanlı və mövzumuz yeni tikili binalardır. MTK mövzusu ümumiyyətlə cəmiyyətdə həssas mövzulardan biri olubdur. Artıq insanlar yeni tikili binalarda mənzil alarkən çox problemlər yaşayırlar. Problemlərdən də biri təbii ki, el içində deyilən kupçu mövzusu, çıxarış. Mənzilləri alırlar və çıxarışları əldə edə bilmirlər. Bir sıra inşaat şirkətləri də mənzil satışından sonra da öz varlıqlarını süründürürlər və artıq kooperativ olmaqdan çıxırlar, tam korporativ fəaliyyət başlayır, yəni ki, şirkətin rəhbərinin iradəsinə tabi olur. Əslində, MTK nədir? Mənzil tikinti kooperativi. Bu nə deməkdir? Yəni, insanların, payçıların öz qərarları şəklində həll olunan bir talihdir. Bizdə isə necə olur? Tikən binanı idarə edir və özü hər şey üçün qərar verir. Yaxşı, qayıdıq çıxarış məsələsinə. Çıxarış insanlar üçün nə deməkdir? Qeydiyyata düşürlər burada insanlar, məktəbə, bağçıya, öz evlatlarını göndərərkən həmin çıxarış əsasında arayış almalıdırlar. Lakin bugün insanlar bunu edə bilmirlər. Nəyə görə? Çünki mülkiyyət hüquqlarını tanıda bilmirlər, mənzillərinə çıxarış ala bilmirlər. Çıxarışı əldə eləmək üçün bütün qonşular həmrəli olmalıdırlar və artıq binanı tikən şirkətin üzərinə məhkəmə qaydasında öhdəlik qoya bilərlər ki, binanı istismara təhvil versinlər. Təhvil verdikdən sonra insanlar öz çıxarışlarını əldə eləyə bilərlər. İkinci, insanlar fərd şəklində də öz adından, yəni hər biriniz ayrı-ayrı məhkəməyə müraciət edərək öz hüququnuzu bərpa eləmiş olarsınız. Yəni kooperativə tikən şirkətin üzərinə öhdəlik qoyub ondan tələb eləyə bilərsiniz ki, bina artıq istismara təhvil verilsin və siz də öz mənzilinizi çıxarışla təmin etmiş olarsınız. Üçüncü, bəzi mənzillərin orderlə təmin olunub, 2009-cu ilə qədər bir çox mənzillərin orderləri olub. Orda sənədin əsasında ümumiyyətlə onlar Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edərək çıxarış üçün sənədləri əldə edə bilərlər. Yəni, tikən kooperativə, yaxud tikən şirkətə ümumiyyətlə müraciət eləməyə ehtiyac yoxdur. Ümumiyyətlə, mənzil alarkən yeni tikili binadan hansı sənədlərlə sizi təmin eləməlidir tikən şirkət? Alqı-satqı müqaviləsi olmalıdır əlinizdə, maliyyə arayışı olmalıdır əlinizdə və ondan başqa da əgər kooperativdən mənzil əldə olunursa, ümumi iclasın protokolundan bir çıxarış. Nəyə görə bu sənədlər tələb olunur? Gələcəkdə bina istismara təhvil veriləndə artıq bu sənədlərin əsasında çıxarışınızı əldə edə bilərsiniz. Amma indi nə müşahidə olunur? Tikən şirkət sadəcə müqavilə ilə təmin edir alan insanı, alan vətəndaşı mənzili. Ondan sonra bunu təsir edici bir mexanizm kimi əlində tutur. Əlavə bir vəsait tələb edir, hətta illər keçsə də. Ən vacibi tələb olunan sənədləri unutmayın. Yəni, alqı-satqı eləyəndə tikən şirkətdən, yaxud kooperativdən bu üç sənədi mütləq şəkildə tələb edin. Birincisi, alqı-satqı müqaviləsinin nüsxəsi. İki nüsxədə olur. Biri sizdə qalır, biri satan şəxsdə. İkincisi, maliyyə arayışı. Yəni, sizin bu binada bu mənzili alarkən heç bir borcunuz qalmır satan şirkətə. Üçüncüsü də, əgər bu kooperativ binadırsa, ümumi iclasın protokolundan çıxarış. Bu üç sənəd mütləq olmalıdır. Ən son demək istəyirəm ki, ədalət abadlığa aparan yoldur. Amma bəzən bu yol daşlı kəsəkli olur. Sağ olun.